Artıq 5-ci ildir ki, paytaxtın müxtəlif ərazilərində ictimai çimərliklər fəaliyyət göstərir. İdeyanın təşəbbüsü ilə yaradılan bu çimərliklərdə insanların rahat istirahəti üçün hər cür şərait yaradılıb. İstifadə edəcəyiniz avadanlıqlar da pulsuz. Amma nəzarətsiz ərazilərdə fəaliyyət göstərən çimərliklərə də gedənlər var. Mövsüm açıq elan edilməyib, amma suya girənlər kifayət qədərdir. Çimərlik mövsümündən start verilməsə də, indidən çimmək üçün dənizə üz tutanların da sayı az deyil. Artıq 5-ci ildir ki, Xəzər dənizi ətrafında fəaliyyət göstərən ictimai çimərliklər bura üz tutanlara həm pulsuz xidmət göstərir, həm də buradakı ləvazimatlar daxil olmaq şərti ilə. Səbali rayonunda Şıx çimərliyi ərazisində Sahil, Buzovna, Novxanı, Görədil və Pirşah qəsəbələrində ümumilikdə 6 yerdə fəaliyyət göstərən bu çimərliklər paytaxtın dəniz kənarı ərazilərində mövcud özəl istirahət mərkəzlərinə alternativ fəaliyyət göstərir. 10 ildir gəlirəm əli, Zaqatalıdan bura. Dünən gəlmişəm Respublika gününə görə Bakıya, oradan da gəldi çimərliyə. Son zamanlar buranın artıq bir 5 ildir çaşdır olsa buranı təmizləyiblər. Özə bilirəm kimin təşəbbüsüdür, çox sağ olun. Və nə bilim, ən belə şəhərə yaxın, ən ləzzətli yer elə buradır. Vətəndaşların istirahətinin təşkili üçün çimərlik ərazisində kifayət qədər oturacaq qoyulub. Ərazi boyunca zibil konteynerləri və digər avadanlıqlar yerləşdirilib. İllərdir ki, çimərlik mövsümü başlayan kimi bu müddəti fürsət bilib dəniz kənarında addım başı az qala hərə bir şlaqbaum qoyub çimərliyə istirahətə gələnlərdən pul yığır. Sözsüz ki, qeyri-qanuni. Dəniz mövsümü başlamasa da, nəzarətsiz ərazilərdəki çimərliklərə baxanlar da iş başındadır. O qədər nətəbizi orada, o qədər mikrob var ki orada, ora mən gedim hələ heç vaxtı. Qeydək ki, mövsüm başa çatana kimi çimərliklərin fəaliyyətinə Bakışar İcra Hakimiyyəti, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, o cümlədən də Fövqəladallar Nazirliyi nəzarət edəcək. Rəşad Vəkiloğlu, Üzeyir Ağayev, Space Xəbər.